Məlumata görə Yədullah Allah Yarinin Azərşəhər Yatırım və İşçi Qrupunun iclasındakı sözü gedən çıxışının səs faylı yayılıb. O, sel fəlakəti zamanı hökumət orqanları və rəsmi şəxslərin fəaliyyəti və yanaşmasını tənqid edənləri hədəfə alaraq bildirib ki, Azərşəhərdə baş verən sel fəlakəti zamanı bəziləri dövlətin xidmətlərini şantaj edib, qarayaxma ilə məşğul olublar. Aydın məsələdir ki, onlar cəmiyyətin mikrob və zərər verici ünsürləridir. Hökumət orqanlarını tənqid edənləri mikrob adlandıran Yədullah Allah Yari dövlət rəsmilərini günəşə oxşadıb. İdarə məsulları günəş kimidirlər. Onlar mikrobların cəmiyyətdə böyüməsinə imkan verməməlidirlər deyə o vurğulayıb. Xatırladaq ki, fərvərdinin 25-də Güney Azərbaycanın bir neçə şəhərini sel basıb. Ağır maddi xəsarət və təxminən 50 nəfərin ölümünə səbəb olan təbii fəlakət ən çox Azərşəhər və Əcəbşir şəhərlərinə ziyan vurub. Dövlət Azərşəhərin Gələzar kəndində suyun yatağını yol kimi istifadəyə verdiyi üçün otomobillər körpünün altından keçərkən sərnişinləri ilə birlikdə sel suları altında qalıb və çox sayda insan həlak olub. Dövlət rəsmiləri və bir çox mətbuat orqanı Gələzar körpüsündə baş verənləri təhrif edərək hadisə ilə bağlı yalan açıqlamalar verib, sel fəlakəti haqda həqiqəti əks etdirməyən məlumatlar yayıb.